Ənənəvi yollarla ingilis dili öyrənməyə çalışanların hal-hazırda mən sizə əlamətlərini sayacağım. Görün, nə qədər əslində çətin, üzücü, yorucu bir prosesdir. Nədir burada? Misal üçün, sən ilk öncə dil mərkəzi tapmalısan. Gedib onunla danışmalısan, razılaşmalısan, oradakı dərslikləri almalısan. Həftədə 3 dəfə, qarda, yağışda, istidə, evindən çıxıb, kilometrlərlə yollar qət eləməlisən ki, nədir-nədir, həftədə cəmi 3 dəfə, 1 saat, bax, belə bir part arxasında oturub, 3-5 dənə çalışmış deyib və sonradan da həmin əziyyətlə evə gələsən. Sonradan mütləq şəkildə bir müəllim olmalıdır yanda. Müəllimə sənə tapşırıq verməlidir, sən müəllimə əlaqədar olmalısan, bir dəfə müəllim sənin dərsi bəyənər, bir dəfə bəyənməz, bir dəfə dərsi işləməyə çatdırarsan, bir dəfə çatdırmarsan. Bax, bütün bu prosesləri, bu yorucu aktivitələri, əgər mən sizə desəm ki, cəmi cümlətanı əlinizdə olan, bax, bir dənə bu smartfon telefonu ilə və bir dənə də qulaqcıqla əvəz eləyə bilərsiniz, mənə inanarsınız. Məncə artıq inanırsınız, əgər mənim videolarıma çoxdan baxırsınızsa, doğrudan da artıq biz bugün o dünyada yaşayırıq, yoldaşlar. Oturduğumuz yerdə, hardayıqsa orada, istənilən sahə üzərində ekspert ola bilərsən, peşəkar ola bilərsən. Şəxsən özümdən deyirəm ki, bütün günü evdə oturanda da, çöldə gəzəndə də, maşında gidəndə də, həkimin yanında onu gözləyərkən 15 dəqiqə o gözlənti otağında olanda da o qədər psixoloji mövzuları oxuyuram özüm üçün, çalışıram, dinləyirəm ki, tam səmimi deyirəm, bu bəlkə biraz başqa cür səslənər, amma yəni faktdır bu ki, hesab edirəm ki, Azərbaycanda bu günləri fəaliyyət göstərən psixoloqların yarısından çoxundan heç də az bilmirəm. Düzdür, mən rəsmi şəkildə psixoloq kimi fəaliyyət göstərmirəm, amma psixoloq olmaq üçün də illa da diplom lazımdır. Sənə bilik və bacarıq lazımdır. Nəticə oynamalıyıq. Bu günləri Azərbaycanda gedəcəyim və ondan məsləhət, bilik alacağım heç bir psixoloq yoxdur. Nəyə görə? Çünki mənim oxuduğum mənbələr onsuz da elə bir mənbələrdir ki, bizim ölkənin psixoloqları da o mənbələrdən oxuyurlar. Yəni mənim kimi. Amma hətta bir də fərq var. Onların əksəriyyəti ingilis dil bilmədiyinə görə sadəcə gözləyirlər ki, o kitablar tərcümə olsun. Mən isə İngilis də bildiyimə görə o dəqiqə ora giriş əldə edə bilirəm. Yəni, yoldaşlar, bunu niyə misal göstərdim? Bütün sahələr bu günləri bilədir, elə ingilis dildə. Sən bu günləri oturmuşsan işdə, günorta bir fasilədir, 40 dəqiqə vaxtım var. Oturub fikirləşməkdənsə, axşam saat 6 olacaq, mən kursa gedəcəm, o 40 dəqiqə ingilis dildə dinləyə bilərsən, ingilisin dilindən özdə. Real, natural, səhih. Maşında gedirsən, düşmüsən çıxacaq. Yorucu prosesdir, stressdir, əsəbləşirsən, emosiyaların oynayır. Niyə bilərsən? Qəşəng, aça bilərsən səsi, ingilis dili dinləyə bilərsən. 40 dəqiqə, 1 saat hər nə qədərsən. Səhər də evdən işə gedəndə eyni proses. Dünənləri çölə çıxdım mən, yoldaşlar. İlk dəfə idi ki, təcili çıxdım, qulaqcığım evdə qalmışdı. İnanırsınız, mən o bir yerə gedirdim. O, ora gedib, oradan gəlincə, hətta istədim ki, yolda bir dənə qulaqcıq alım, yəni pulman ki. Yəni, o qədər özümü boş hiss edirdim. Çünki illərdir yolda o qədər dinləmişəm ki, çox mənasız bir təcrübə kimi qaldı mən. Amma insanlar görürsən, bəzən elə saatlarla gəzirlər, ancaq musiqi dinləyirlər. Mən ayda təkcə elə yollarda ingilis dilində audio kitabları dinləyib, My Mentor səhifəsində onların xülasəsini edirəm və öz biznesimi də onun üzərindən aparıram. Və bunun müqabilində insanlar mənə ödəniş edir. Sadəcə yolda gəzərək dinləyirəm, başqa heç bir şey. Aydındım, yəni bu qədər əslində, bax, bu telefon və qulaqcığın rolu, gücü var. Ki, bayaq sadaladığım bütün o hər şey qoyum kənara, bu ikisiz səbəs edər ki, mükəmməl səviyyədə özünüzə vaxt verib, zaman verib və səbrə dayanıb ingiliscənizi inkişaf etdirə bilərsiniz. Mən sizə bunu təklif edirəm. Self-study-dən işləyən insanların sayı gündə durmadan artır. Hə, uğursuz təcrübələrimiz də var. Ona görə yox ki, proqram yaxşı deyil. Ona görə yox ki, self-study yaxşı deyil. Ona görə ki, bəzi insanlar, bəli, bu günlər doğrudan da özləri-özləri ilə bacarmırlar. Yəni, mən həmişə bunu demişəm. Dil öyrənərkən sənə yalnızca kitab, dəftər, metod bəs eləmir. Bunlar qədər ən azı əhəmiyyətli iradə gücü, motivasiya, vərdişlər və digər psixoloji komponentlərdir. Bunları həll edərsənsə, ingilis dil öyrənməsi üçün müəllim, dəftər, parta, kurs ehtiyac yoxdur. Telefon və qulaqçıq məsələyə, yoldaşlar. Hər birinizə uğurlar. Self-study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.